Azərbaycan şəxsiyyətinə salam. Şuşa bəyannaməsi barədə danışacağıq və hər dəfə bu bəyannamənin adı gələndə mən hər dəfə deyirəm, bu 11 səhifəli sənədi mütləq oxumaq lazımdır. Çünki orada hər birimiz üçün vacib olan məqamlar var. İqtisadi, siyasi, hərbi, mənəvi, bütün bunların hamısının hər bir vətəndaşımıza aidiyyatı var. Elə bu istiqamətdə danışmaq üçün də real intervyudə qonağımız var. Azərbaycan Milli İstiqlal Partiyasının fəxri lideri Etibar Məmmədov studiyamızda qonaqdır. Etibar Məmməd, hər vaxtınız xeyir, xoş gəlmişsiniz. Bəlli məsələdir ki, uzun müddət idi Azərbaycan. Vətəndaş olaraq hər birimiz məhz bu tip bəyannamənin olmasını çox arzulayırdıq. Vaxt vədə yetişdi, bəyannamə imzalandı. Əvvəlcə, ümumi nöqtəyə nəzərdən baxanda bu bəyannamə barədə nə düşünürsünüz? Ümumi Azərbaycan dövləti yarınlandan Azərbaycan Respublikası 1918-ci ildə və Türkiyə Cumhuriyyət olaraq qurulandan və ondan əvvəl də Osmanlının hələ son dövründə Azərbaycan-Türkiyə əlaqələri həmişə Azərbaycanın ümid yeri olub. Osmanlı, sonra Türkiyə, yəni bütün müsəlman xalqlarının, xüsusən də Türk xalqlarının Qafqazdakı ümid yeri olmuşdu. Ancaq həmən ümidlərin doğrulması hər zaman baş vermirdi, bəzən ümitsizliyi yaradırdı, məyusluğu yaradırdı. Ancaq 18-ci ildə bir dəfə Bakının xilası Türk ordusunun, Qafqaz ordusunun vasitəsi ilə oldu. Yəni o ümidlər doğruldu, ancaq sonra yenidən Sovet işğalı uzun müddət bu ümidləri məyusluqdan əvəz elədi. Ancaq Azərbaycanın müstəqilliyi bərpa olunandan sonra yenidə Azərbaycan ümid yeri kimi Türkiyə baxırdı, Türkiyə Respublikasına baxırdı və Türkiyə dövləti də Azərbaycanın müstəqilliyini ilk tanıyan dövlət oldu. Yəni o ümidləri doğrultdu, yerinə yetirdi, biraz da ümidləri artırdı. Ancaq sonrakı dövrdə hələ də dünyadakı konjunktur, sonra dünyadakı dəngələr hələ imkan vermirdi ki, Türkiyə dövləti Azərbaycanla millətlərin, xalqın istədiyi səviyyədə həmən əlaqələri çox yüksək və qarşılıqlı müttəfiqlik səviyyəsinə qaldırsın. Hamı da bu müttəfiqliyi gözləyirdi və birinci növbədə də bu müttəfiqlik hərbi sahəyə həmişə ümid edilirdi ki, hərbi sahədə müttəfiqlik Azərbaycanın o məğlub durumundan çıxara bilər, Azərbaycanın işğal olunmuş ərazilərinin bərpasına gətirib çıxara bilər və əvvəlki hazırlıq dövrü də onunla nəticələndi ki, o 44 günlük o vətən müharibəsində Azərbaycan öz arxasında Türkiyənin bir dövlət olaraq hiss eləyərək, hərbi cəhətdən ona arxalanaraq və onun da dəstəyini əldə eləyərək bizim qəhrəman əskərlərimizin sayəsində öz qarşısında duran vəzifəni yerinə yetirdi və Azərbaycanın ərazisi işğaldan azad olundu. Yəni, çox böyük bir vəzifə yerinə yetirdi və çox böyük vəzifə də iki dövlətin birgə fəaliyyətinin nəticəsində oldu. Təbii ki, birinci növbədə Azərbaycan öz ərazilərini işğaldan azad etməli idi. Və növbəti mərhələ hamı gözləyirdi ki, Türkiyə ilə Azərbaycan arasında bundan sonra əldə olunmuş qələbənin möhkəmləndirilməsi və əldə olunmuş qələbənin nəticələrinin həyata keçməsi üçün hansı işlər görüləcək və birinci növbədə də bunun üçün bu qələbənin qorunmasında hərbi ittifaqa ehtiyac var. Ondan sonra iqtisadi əlaqələrin güclənməsinə, mənəvi əlaqələr də olduğu kimi qalır, daha da inkişaf eləyir və bunun üçün də bir sənədə ehtiyac var idi və çox gözəl bir vaxta seçdilər onu ki, Kass müqaviləsinin 100 illiyi ilə eyni vaxta düşdü və Kass müqaviləsi o zaman Azərbaycan üçün nə cür bir xilas yolu idisə, Azərbaycanın bütövlüyünü qorumaq üçün, o cümlədən Naxçıvanın bütövlüyünü qorumaq, Azərbaycana aid olduğunu qorumaq üçün. Bugünkü həmən bəyannamə də Azərbaycanın gələcəkdə perspektivinin qarşısını açır və bu Azərbaycanın inkişafı üçün də və Qafqazda da Türkiyənin mövqeylərinin möhkəmlənməsi üçün də ən ciddi sənəddir və ən ciddi sənəd olması ilə yanaşı da tək Azərbaycana yox, eyni zamanda Türkiyənin bu regionda möhkəmlənməsi və bu region vasitəsi ilə də Turan Birliyinin yaranmasına yönəlmiş bir sənəddir, mən belə hesab edirəm. Türk ordusunun gücünə bilirik və Azərbaycan ordusu da 44 günlük müharibədə
gücünü sübut elədi. Necə fikirləşirsiniz? Məhz bu bəyanname yeni Qafqaz ordusunun yaranması istiqamətində atılan növbəti bir addım ola bilərmi? Əslində bu ordu yaranıb. Yəni bizim zabit heyətinin böyük əksəriyyəti Türkiyə təhsillidir və Türkiyədə təlimlərdən keçib gəliblər. Yəni müasir ordunun quruculuğunu orada öyrəniblər və indiyə qədər bizdə ən böyük problem mənim fikrimcə orduda o idi ki, Rus sistemi yoxsa Türk sistemi bunun arasında mübarizə gedir. Bu müharibədə artıq bu məsələ bitdi. Yəni Türkiyə sisteminin Azərbaycanda üstünlüyü qazanması və nəticə əldə etməsi göz qabağında oldu və bu sənəddə də artıq faktiki olaraq orduların nəzəri cəhətdən yox, praktik cəhətdən birləşməsi və birgə fəaliyyəti haqqında bəyanat verildi. Yəni, iki dövlətin təhlükəsizliyi şuralarının birgə iclasları keçiriləcəksə, yəni, bunların təhlükəsizliyi artıq birləşir, təhlükəsizliyi prinsipləri və birgə iclaslar keçirilirsə, deməli, Türkiyənin təhlükəsizliyi Azərbaycan üçün prioritetdir və Azərbaycanın da təhlükəsizliyi Türkiyə üçün prioritetdir və hərbi cəhətdən də bunların birləşməsi ordu bəyannamədə deyilə olduğu kimi ordunun yenidən qurulması və bu sistemə uyğunlaşması qarşıya hədəf məqsəd qoyulubsa və bunun həyata keçməsi artıq sizin dediyiniz Azərbaycanın rəhbərliyi elədiyi bir Qafqaz ordusunun ortalığa çıxması deməkdir. Məhz Azərbaycanın rəhbərliyi elədi. Təbii. Və indi iqtisadi nöqtəyə nəzərdən məqamlara toxunmaq istəyirəm. Bəlli məsələdir ki, müharibə başa çatan kimi birinci ələ ölkə prezidenti iqtisadi məqamlara toxunmağa başladı və məhz Şuşa bəyannaməsinin iqtisadi nöqtəyi nəzərdən istər Azərbaycana, istər Türkiyə fərq eləməz. Hətta regiondakı o altılığa belə hansı nöqtəyi nəzərdən öz töhfələrini verə bilər və təbii ki, ən əsas düz biraz eqoist səslənə bilər, amma mən sırf Azərbaycanın burada nəyin qazandığını bilmək istəyirəm. Birincisi, iqtisadi məsələnin həlli üçün o nəqliyyat yollarının açılması çox vacib şərtdir və bunun həyata keçməsində də Türkiyə, Azərbaycan həll edici rol oynayır və müharibədə də məğlub dövlət kimi Ermənistan bu şərtləri artıq qəbul etməlidir. Həmən yollar açılmalıdır, yoxsa blokadada onlar qalmaqda davam edəcəklər. Yolların açılması, şimal, cənub, şərq, qərb dəhlizinin olması, enerji dəhlizlərinin olması, başqa dəhlizlərin yaranması çox vacib şərtlərdir. Və burada da bəyannamədə də qeyd olunur ki, iqtisadi birliyi sahəsində də işlər görülməlidir. Ancaq mənim fikrimcə bu vacib olduğu qədər də eyni zamanda Azərbaycan hökumətinin üzərinə müəyyən vəzifələr qoyur. Çünki Türkiyə iqtisadiyyatının Azərbaycan iqtisadiyyatının arasında əlaqələr böyükdür. Azərbaycan böyük investisiyalar qoyur. Türkiyə ancaq bunlar hamısı yüksək səviyyədədir. Yəni, enerji sektoruna aid olan. Düzdür, aşağı səviyyədə bizim vətəndaşlar da var ki, Türkiyə iqtisadiyyatında iştirak edirlər, o sərmayə qoyurlar. Ancaq böyük miqyasda dövlət səviyyəsindədir. Və Azərbaycana da Türkiyədən gələn sərmayənin başqasının Azərbaycan iqtisadiyyatında rolu istənilən ümid elədiyimiz səviyyədə deyil. Bunların artılmasına ehtiyac var və iqtisadiyyatların da yaxınlaşmasına ehtiyac var. Ancaq Azərbaycan hökuməti buna xüsusi proqram hazırlamalıdır. Çünki Türkiyə iqtisadiyyatının inkişaf səviyyəsi ilə Azərbaycan iqtisadiyyatının rəqabətə dözümlülüyü eyni səviyyədə deyil və bu sonradan problem yaradılmaması üçün Azərbaycan hökuməti yerli iqtisadiyyatı qorumaq üçün və yerli iş adamlarının mənafələrini qorumaq üçün eyni zamanda Türkiyə iş adamları üçün də şərait yaratmaq üçün bu xüsusi proqram hazırlamalıdır ki, iqtisadiyyatda olan o mənafələr toqquşmasın. Bu xüsusən gömrük sisteminə aiddir, vergi sisteminə aiddir və investisiyanın qorunması sisteminə aiddir. Və daxildə də bizim hakimiyyətdə nə qədər xoş niyyətlər başqası olsa da bəzi bir çox məmurlarımız var ki, xoş niyyəti başa düşmürlər. Ancaq öz şəxsi maraqları üçün fəaliyyət göstərirlər, iş adamlarını incidirlər, onları sıxışdırmaqla məşğul olurlar, onları hətta təqib edirlər. Onun üçün həmən investisiyanın qorunması sistemini yaratmağa və yerli iş adamları qorumağa
ehtiyac var ki, bu bəyannamada elan olunan məqsədlər həyata keçə bilsin. Yəni, bunların yarımçıq qalması, mənafələrin toqquşması, hansısa ziyanlı hissəsinin olması ehtimalı olduğu üçün ayrıca xüsusi proqrama, mənim fikrimcə, ehtiyac var. Milli mənəvi məqamlara toxunmaq istəyir. Məndə belə təəssürat yaranır ki, məhz Şuşa bəyannaməsi artıq vahid Türk dünyasının, ümumi bir dünyanın yaradılması üçün atılan ilk adımlardandır. Təbii, bu Türk dünyası hamının düşüncəsində olan bir məsələdir. Ancaq Xəzərin o bir tərəfində bir fikirləşir. İndi bunların, bunun formalaşması üçün, hamı tərəfindən qəbul olunması üçün bunun bir nümunələri olmalıdır. Yəni, müsbət nümunəsi. Həmən müsbət nümunəsi də Türkiyə-Azərbaycan dövlətlərinin arasında olan münasibətdir. Hamıya nümunə ola bilər, o birisi Türk dövlətlərdə nümunə ola bilər və onlar da bundan həvəslənib bu prosesə qoşulmaq istiqamətində praktik addımlar ata bilərlər. Çünki hələlik o Türk Şurası, Türk Birliyi haqqında fikirlər hələ nəzəri cəhətdən praktikada bunlar çox həyata keçməyib. Bunların həyata keçməsi üçün bunun səmərəli olması, bu dövlətin mənafələrinin güclənməsinə xidmət etməsi göz qabağında olmalıdır və Azərbaycan-Türkiyə münasibətləri buna nümunə ola bilər və bu həmən xəttin də yaranması Türkiyə-Naxçıvan-Azərbaycan və ondan sonra Xəzərin obisi tərəfinə və Orta Asiya dövlətlərinin də buna qoşulması həm mənəvi cəhətdən hazırlıq bunu eləmək olar. Ancaq eyni zamanda bunun iqtisadi maraqların da buna cəlb olunması və iqtisadi maraqların da nəzərə alınması daha cəlb edici eləyir. Ancaq bunun pozulmaması üçün yenə də təkrar etməliyəm ki, yaxşı nümunənin ortada olması lazımdır. Yaxşı nümunə də çox gözəl başlayıb Türkiyə-Azərbaycan birliyi. Bu artıq bir konfederasiya bənzər bir forma alır və bu istiqamətdə də işləmək lazımdır ki, başqaları da bu birliyə cəlb oluna bilsin və bu birlik gələcəkdə hətta mənəvidən başqa iqtisadi birlik də ola bilər, hətta gələcəyinə siyasi və hərbi birliyə də istiqamətdənə bilər. Ermənistanı belə məqamlarda mütləq bir adamın gözün qabağında olur. Bəlli məsələdir ki, Şuşa bəyannaməsindən sonra orada keçirilən seçkilər və bu seçkilərdə yenidən Paşinyanın qalib gəlməsi. Düzdür, proqnozlar müxtəlifdir ki, bundan sonra Paşinyan və onun komandası, əgər formalaşarsa, Şuşa bəyannaməsi ilə bağlı olan məqamlara olan münasibəti necə ola bilər? Hər bir halda düşmən nöqtəyə nəzərdən baxacaqlar, bu aydın məsələdir. Amma məhz Ermənistanın hansı nöqtəyə nəzərdən baxması və bu böyük layihəyə qoşulması sizcə nə dərəcədə real görsənir? Deməli, bunun qoşulması məcburiyyətdən irəli gələcək. Yəni, xam xəyallarla çox uzun müddət milləti aldatmaq da olmaz, yaşamaq da olmaz və Ermənistanda da bu seçkilər göstərdi ki, həmən praktik düşüncə üstünlüyü gəldi, nəinki o revanşistlərin xəyalpərvərdiyi ki, biz yenidən hücum eləyə bilərik, əks hücum eləyə bilərik, nəsə nəticə əldə eləyə bilərik. Göstərdi ki, Ermənistanın xalqı da sakitlik istəyir, inkişaf istəyir və görür ki, 30 illik bu blokada vəziyyətində olması, onun inkişaf eləməməsi, əhalisinin yarıba-yarı azalması və perspektivin də olmaması onları məcbur edəcək ki, perspektiv olan tərəfi qəbul edəsinlər. Perspektiv də ondan keçir ki, bu şərtlər qəbul olunmalıdır, həmən Zəngəzur koridoru açılmalıdır, Ermənistanın kommunikasiya xətlərinin açılmasına Azərbaycan icazə verməlidir, Türkiyə icazə verməlidir və ondan sonra da onun inkişafı üçün perspektiv yaranır. Ancaq inkişafı üçün perspektiv yarananda həmən o şimal qonşusunun oradakı maraqları ilə başqa maraqlar üst-üstə düşməyə bilər. O da seçim etməlidir və seçimi də onlar yavaş-yavaş eləyirlər. Və seçim eləyəndə də onlar təbii ki, öz şərtlərini, mövqələrini dəyişəcəklər, ancaq bu artıq onların öz problemləridir, nə tər həll edəcəklər onu. Mane olan qüvvələrin artıq mane olmaq imkanları da get-get azalır. Etibar bəyəm, maraqlı bir məqam da var. Məhz söhbət Azərbaycanda olan siyasi partiyalardan bağlıdır. 48 siyasi partiya Şuşa bəyannaməsi ilə bağlı öz bəyanatını qəbul elədi və imzasını da atdı ki, biz bu bəyannamənin arxasında dururuq. İmzalayanlar da oldu,
böyük əksəriyyət və imzalamayan da oldu. Hər halda siz Milli Siqnal Partiyasının fəxri lideri, uzun illərin siyasətçisi, belə məqamlarda siyasi partiyaların belə addım atması necə qiymətləndirirsiniz? O qədər də uğurlu fikir deyil bu cür bəyannamələri müdafiə edəməmək. Çünki bu bəyannamələr nə bir hökumətin bəyannaməsidir, nə bir şəxsin bəyannaməsidir. Bu iki millətin, öz dövləti olan iki millətin soykökü bir olan və qardaş bir-birinə hesab edən dövlətlərin bir-birinin müdafiəsi haqqında, gələcək perspektivləri haqqında olan bir sənəddir. Buna mənim fikrimcə kimdənsə inciməklə buna etiraz eləmək və yaxud da ki, dəstək eləməmək o qədər də uğurlu bir addım deyil və mən məsləhət görərdim ki, fikirlərini daha perspektivli istiqaməti döndərsinlər. Qısa lakonik, həmişə olduğu üçün. Minnətdaram sizə, uğurlar, çox sağ olun. Azərbaycan Milli İstiqlal Partiyasının fəxri lideri Etibar Məmmədov real intervyuda qunağımız idi və biz Şuşa bəyannaməsi ilə bir sıra məqamlara toxunduq. Salamat qalın, əsas oldu.